Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 26 may 2025-ci il. Buyurun, baxın əzizləyicilər. 5 baş yanı balalı mallar satılır. Video axıra qədər baxın, hamısı haqqında məlumatınız olsun. 5 baş yanı balalıdan 3 başı erkək balalıdır, 2 başı isə dişi balalıdır. Hamısı da mal sahibdir, münasib qiymətədir. Təzə WhatsApp qrup açmışam, TikTok'un altında linkdə paylaşmışam. Kim istəsə daxil olsun, izləsin, abunə olsun, hər gün paylaşılan mallardan xəbərdar olsun. Gördüğünüz bu birinci mal alaqara. Mal sahibi dediyinə görə təzə doğub, altındakı bala dişi baladır. Yəni dişi bala ilandır. Mal sahibi deyir, gün ərzində səhər axşam 2 evliyə 14-15 litr arası süd verir. Kim istəsə əlaqə saxlasın. Alaqaranın qiyməti mal sahibi 3400 manata deyir. Real alıcı olsa aşağı yeri var. Gördüğünüz bu ikinci mal isə qara mal. Mal sahibinin dediyinə görə ikinci qarına doğub. Altındakı bala erkək baladır, yəni erkək bala ilandır. Mal sahibi deyir, gördüğünüz bu qara mal gün ərzində səhər axşam 2 evliyə 10 litr süd verir. Bunun da qiymətin mal sahibi 3100 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Gördüğünüz bu üçüncü malı isə bu da alaqara cinsindəndir. Mal sahibi deyir, təzə doğub, altındakı bala dişi baladır. Yəni dişi bala ilandır. Gördüğünüz kimi sarı aladır, simental dişi balası var. Gün ərzində səhər axşam 2 evliyə mal sahibi dediyinə görə 10-14 litr arası. Gördüğünüz bu mal süd verir. Bunun da qiymətin mal sahibi 3300 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Kim istəsə əlaqə saxlasın, gəlsin. 5 malın 5'ini də saxsın, südün, yoxlasın, fağırlığına, sakitliyinə baxsın, sonra istədiyin alsın. Gördüğünüz bu dördüncü mal, çil mal. Mal sahibi dediyinə görə erkək bala ilandır. Bu da təzə doğub, gün ərzində səhər axşam 2 evliyə mal sahibi deyir 12-13 litr arası süd verir. Buyurun, baxın əzizləyicilər. Gördüğünüz bu çil malın da qiyməti mal sahibi 3300 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Hər kəsdən xahiş edirəm. Real alıcılar əlaqə saxlasın. Təzə WhatsApp qrup açmışam. TikTok'un altında linkdə paylaşmışam. Kim istəsə əlaqə saxlasın, daxil olsun, izləsin, abunə olsun. Hər gün paylaşılan mallardan xəbərdar olsun. Gördüğünüz bu 5-ci mal sahibi dediyinə görə birinci qarına doğub, təzə doğub, altındakı bala dişi baladır, yəni dişi bala ilandır. Mal sahibi deyir, münasib qiymətədir. Gün ərzində səhər axşam 2 evliyə 10 litr mal sahibi deyir, təmiz süd verir. Kim istəsə əlaqə saxlasın. Gördüğünüz bu malın qiymətin 2900 manata sahibi deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Hər kəsdən xahiş edirəm. Real alıcılar əlaqə saxlasın, gəlsin, baxsın mallara. Səhər axşam 2 evliyə südün saxsınlar, yoxlasınlar, fağırlığına, sakitliyinə baxsın, sonra alsın. Hər bir malın aşağı qiyməti var.